Reytinq sinifləmə, nüfuz səviyyəsi, məşhurluq səviyyəsi deməkdir. Reytinq kəlməsi uzun müddətdir ki, yalnız televiziyaları və ya məşhurları əhatə etmir. Bəzən bizim kənarda tutmağa çalışdığımız, bəyənmədiyimiz məsələlər, obyektlər, hadisələr reytinq cədvəllərində birinci yerə çıxır. İnsan beynində istənilən halda yeni informasiya pozitiv emosiyadır. Amma hər bir insanın özünün maraq dairəsi var, müxtəlif maraq dairəsi var. Və hər kəs öz maraq dairəsinə uyğun yeni informasiyaları daim axtarır, daim çalışır ki, bu haqda məlumatlar əldə etsin. Və bəzən şablon, eynilik, tamamilə eyni cür, eyni stildə olan təqdim olunma tərzi, xüsusilə bu yaradıcılıqda, musiqidə, rəssamlıqda özünü daha aydın büruzə verir. İnsanlar yorur, artıq bunu yeni informasiya kimi qəbul eləmirlər. Və həmin sənətə yeni bir nəsə gətirən dərhal diqqəti cəlb eləyir və insanlar başlayırlar ona baxmağa. Və mələ gəlir reyting. Dələduzluq yolu ilə bu cür reyting qazananları insanların əksəriyyəti anlayır, başa düşür. Sadəcə maraq xatirinə baxırlar. Maraqlı olduğu üçün baxırlar. Hamıya bənzəmədiyi üçün, yeni nəsə olduğu üçün bənzilər. Və yeri gəlmişkən reklamda da, biznesdə də bütün marketoloqlar çalışırlar ki, mən hansısa bir məhsulu satıramsa, məhsulu verirəmsə, nəsə yeni bir tərzdə reklamla onu təşkil edeyim. Yeni bir tərzdə hamıya bənzəməyən bir şəkildə bunu eləyim. Və bu zaman insanlar yeniliyə daim baxırlar. Bu, bizim beynimizdə, bizim şuurumuzdan asılı olmayan bir prosesdir.